Əziz və hörmətli pensiyaçılarımız, bax, yanvarın 1-dən etibarən pensiyalar artırıldı və sizi maraqlandıran məsələ oydu ki, həmin artım nə vaxt alacaqsınız həmin artımı? Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili ilə əlaqə saxlamışıq. Xəbər ertəsində o bildirib ki, pensiyaçılar bu ayın sonuna kimi artımla olan pensiyalarını alacaqlar. Bakıda və Abşeronda isə artımla olan pensiyaların verilməsi artıq başa çatıb və gəlin tam təfərrüatı ilə Rəşad Mehdilin özündən eşidək. Ölkəmizdə növbəti sosial islahat paketinin tərkib hissəsi kimi Prezident İlham Əliyevin təsdiq etdiyi yeni qanunla minimum aylıq əmək pensiyasının məbləği 2022-ci ilin əvvəlindən 20% artırılaraq 200 manatdan 240 manata çatdırılıb. Bu artım pensiyalarının məbləği 240 manata qədər olan pensiyaçıları əhatə edir və onların pensiyaları yanvarın 1-dən 240 manata çatdırılaraq ödənilir. Pensiyaların bu ilin əvvəlindən indeksləşdirilərək artırılması isə ötən ilin orta aylıq nominal əmək haqqının illik artım tempinə dair Dövlət Statistika Komitəsinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim edəcəyi rəsmi məlumata uyğun aparılacaq. Həmin artım tətbiq olunduqda bu barədə məlumat veriləcək. Ötədən xəbər ertəsində də bildirildi ki, dostlar, bir neçə dəqiqə əvvəl ki, bugün ərzində ölkə ərazisində artım olan pensiyaların hamısı kartlarınıza köçürüləcək. Odur ki, əziz tamaşaçılar, bizə son bir neçə gün ərzində də bu barədə suallar yazılırdı. Gün ərzində digər ərazilər hansılar ki, belə deyək, pensiyaçılar böyük məmnuniyyətlə və böyük səbirlə gözləyirlər o pullarını, gün ərzində tam ödəniş olunacaq və bitəcək. Yəni buna əmin ola bilərsiniz. Cibiniz dolu olsun, canınız sağlam olsun, əziz ağsaqqallarımız, ağbirçəklərimiz var olun. Davam eləyək 2018-ci ildə.